Hırvatya'nın Ligrad şehrinde ahalinin sayını artırmak için ev ve torpak sahaları cemi bir Hırvat kunasına, yani təxminən 25 qəpiyə satışa çıxarılıb. Big Az'ın Lenta.ru'ya istinaden verdiği habere göre bu barədə Bine Intev News yazır. Hazırda Leqrad'da cəmi 2241 nəfər yaşayır. Ölkənin özünde ise uzun müddətli demografik eniş müşahidə olunur. Bu eniş Xorvatiyaya 2013-cü ildə ayə üz olduqdan sonra başlayıb. Müqavilə 40 yaşından kiçik olan və Leqrad'da 15 il yaşamağa planlaşdıran kəslərlə bağlanır. Razılaşmaya əsasən hökumət 35 min Xorvatiya kunası dəyərində olan əmlak alışına subsidiya verir və 25 min Xorvatiya kunasına dək təmir xərclərini ödəyir. Koprivinsiya, Ludberq və Prelog kimi böyük şəhərlərin yaxınlığını nəzərə alsaq, rayonda ən aşağı işsizlik səviyyəsi bizdədir. Demək olar ki, burada işsiz adam yoxdur. Ona görə də yeni işçilər axtarırıq, deyə Leqradın meri İvan Saboliç bildirib. Avropada daha öncə də bir çox yaşayış məntəqələri oxşar aksiya keçirib. Məsələn, 2020-ci ilin yanvar ayının sonunda İtaliyanın Toronto şəhəri evlərin 1 avroya satdığını elan etmişdi.